Gedək, mən hazıram. Ah, xanım, mənlə siz? Hə, də həyatım, mənəm, gedə bilərik. Xanım, siz neyinirsiniz? Mən sizi tanımıram, siz səhv salıcı isə məni. Çox dəyişmişəm. Xanım, çox gözəlsiz, amma mən sizi tanımıram. Mən həyat yolaşımı gözləyirdim, o çıxacaq indi. Mənəm də sənin ilk və son məhəbbətin. Ay, xanım, nə daş, mənim ilk və son məhəbbətim içəridədir, mən xanımımı gözləyirəm. Bəsdir, day kişi, belə zarafat eləmə, inciyərəm. Ay, xanım, zarafat eləyən sizsiz, mən sizi tanımıram. Mən həyat yolaşımı çox sevirəm, ona heç vaxt xəyanət eləmərəm. Əzizim, bilirdim məni çox sevirsən, amma bu dərəcədə yox. Məsə narahatçılıq var? Yox, sadəcə həyat yoldaşım məni tanıya bilmir. Mən məyər öz həyat yoldaşımı tanımam, xanım mənim həyat yoldaşım deyil. Nə? Nə dedin? Həyatım, oyan da. Bəs biz həkimə getməliydik. Həkim? Hə, həkim. Sənin heç bir estetik plastik əməliyyata ehtiyacın yoxdur. Mən səni olduğun kimi sevirəm, sən belə çox gözəlsən.